Salam, salamlayıram hər birinizə Zəngincə kanalından. Bu gün mən sizə göstərəcəm aloy çiçəyini, amma aloy çiçəyinin belə deyək də ərimişini, çürümüşünü, yəni məhv olan, çürüyən, əriyən aloy çiçəyimizi biz geri qaytara bilərikmi? Görürsüz, bu mənim balaca aloy çiçəyimdir və o qədər də gözəl idi, gözəl də inkişaf edirdi. Amma sadəcə bir gün gördüm ki ortasından çirməyə başladı. Və bu hissəsindən bəcürməyə başlayır, çürüdüyü hissəində baxın burada saxlamışam. Artmamışam, çıxartdım. Artıq bir həftə, 10 günə yaxındır ki çıxartmışam. Görürsüz, hətta quruyubdur artıq. Yəni mən bunu da göstərməyə çalışım. Piñaşın altında hava çox istiyi keçir axır. Baxın. Görürsüz, budan bu burdadır bu belə idi. Əlmatdım və çıxartdım çünki çürümüşdü, ərimişdi. Daha doğrusu çürümüşdü. Mən də onu atmadım. Dedim, qoy görək bu bunu geri qaytara biləcəmmimi bu çiçəyi? Yəni bu çiçəyi qoruyub ə, bərpa edə biləcəmmimi? Və alındı da. Necə alındı? Mən indi onu sizə demək istəyirəm. E, yaxşı ki alo çiçəklərində əslində bir var. Aloe çiçəyinin kökü əriyir, yəni kökükdən, kök əriməsi baş verir. Onda o çiçəyi qurtarmaq, əgər tez üstünə düşmüsüzsə, tez xəbəriniz olubsa mümkündür. Yox, əgər artıq əriməyə başlayıbsa, yəni kökündə ərimə prosesi gedir və gövdəsinə qədər. Çünki aloe artıq kökündən sonra yarpaqları gəlir. Gövdəsi, kök hissəsi çox balacadır. E, gövdəsinə artıq yayılıb yayılıbsa, qalxıbsa, ərimə prosesi, çirilmə prosesi onu bərpa eləmək, onu sağaltmaq, onu geri qaytarmaq mümkün olmur. Mən də gördüm ki, alloy çiçəyi bir gün, iki günün içində özü də məhful olur. Əriməyə başlayıb, ə, əriməyə başlayıb bu görmədim. Gördüm ki, ortadan burdan balaca bir üzərindəki bu yarpaqları var idi. Baxın, bunlar elədir ki, Aytdım artıq bunlar indi bir-birindən deyək ki, bunlar baxın burada üzərində idi. Gördüm ki, dibindən bu hissələrdən, yəni yarpağın dib hissələrindən yavaş-yavaş e, qaralma gedir. Bir, çox azca görünürdü. Onu qoparddım, gördüm ki, altı, alt hissəsi tam əriyib, çürüyüb. Amma ki onu çıxartdım rahatlıqla da çıxdı, çünki ərimişdi, çürümüşdü. Amma e, Kök hissəsində çürümə yoxdur. Onu nəyə görə bildim? Çünki baxın, möhkəmdir. Hələ də möhkəmdir. Əgər bunun kök əriməsi olsaydı, mənim bu çiçəyim də mütləq buna əl, əl vuran kimi bu əlimdə qalacaqdı. Mən sizə onun dibini də göstərim. Baxın, bu kök hissəsi, bu, bu gövdə hissəsi torpağın altındakı hissəsi belə sağlamdır. Çünki kökdən ərimə getmir. Belə başa düşdüm ki, aloeyim kökündən sağlamdır. Kökündən ərimə getmir. Sadəcə bu niyə belə olub, onun da səbəbini sizə deyim. Günəşdən xəstəlik tapıb. E, günəşdən Ya göbələk xəstəliyi idi ya da hər hansısa bir xəstəlik idi. Böyük ehtimal göbələk xəstəliyi idi ya da ona bənzər xəstəlik idi. Günəşdən düşən xəstəlik idi. Günəşdən düşən xəstəlik olmasaydı o birinci kökündən əriyəcəydi, çürüyəcəydi. Yəni çox sulamam. Mən onsuz da aloe-larımı çox sulamıram, amma oldu da deyək ki, bir sulamaya, bir böcəklənməyə, bir sevmədiyi bir qidanın qidaya təsir göstərərək kökündən çürüyə bilər. Amma mənim aloe-um sərf günəşdən xəstələndiyi üçün kökündən şırımamışdı. Günəşin dəydiyi hissədən, yəni bu ta, tən ortasından ərimə gedirdi. Bu da günəşin altında tam birək günəşin düşdüyü yerdə deyil. Baxın mənim digər aloylarım. Divarın elə bil ki balkondadır, divar deyil də nö röşətkadır. E, onun dib hissəsindədir və bu balkonda səhər günəşini görür ancaq. Yaxşı ki o burs aloylarım olmadı o məni çox üzərdi çünki nəticədə Necədolsa baxırsan, böyüdürsən, bu körpə balaya oldu. Düzdür, bu da mən özüdür. Amma yenə də baxırsan, böyüdürsən, evə böyüyəndən sonra hər hansı bir xəstəliyə görə və ya hər hansı bir özündən aslı olmayan bir səbəbə görə məhv olması insan çox incidir. Digər aloylarımda olmadı. Nəyə görə onlara düşə bilər, düşməyə bilər ola bilər ki, bu balacadır, tam müqaviməti olmayan günəşə və yaxud ola bilər ki mən elə başa düşdüm onlar tam dibdəndir onların üzərinə günəş demək olar ki düşmür amma bu onlardan baxın biraz aralıdır elə bil ki burda saxlayıram həmişə onların yanında və yanından gələn günəş artıq birinci bulutu tutur digərləri dibdə olduğuna görə digərlərinə yüngül dəyir, amma bir balaca bunun üzərinə sanki birək düşə bilər. O da o demək deyil, hər zaman günəşdən bitkiniz xəstələnəcək, xəstələnə bilər. Yox, o bu günəşdə olan şuanın ağırlığındandır. Günəşdə olan zərərin ağırlığındandır. Bu hər il hər, və yaxud hər zaman və yaxud hər bitki belə olacaq deyə bir şey yoxdur. Ola bilər yan-yana 2-3 bitki olsun, onlardan sadəcə biri dözə bilməsin. Zəif olsun ya, xəstəliyi təsir ona eləsin. Ən çox günəşdən zərər çəkən bitkilərdən aloydur. Düzdür, tam ə ərimir günəşin altında amma rəngini dəyişdirib biraz quruya bilər. Çiyələkdir. Çiyələk ümumiyyətlə günəşdən tez xəstəlik tutur. Göbələk xəstəliyi, xloroz xəstəliyi, yanma mənim çünki çiyələklərim bir neçə bulan il əvvəl çoxuldu və günəşdən düşən xəstəliklə əriməyə və anında, bir günə, bir neçə günə məhful olmağa başlamışdılar. Ondan bilirəm. Və bugünkü mövzumuz aloeveradır. Alovera çiçəyidir. Mən ona görə bu gün başqa yox, sırf aloe-dan danışmaq istəyirəm. Zamanla digər çiçəklərdən də danışarıq. Bildim ki, günəşdəndir və günəşdən düşən xəstəlikdəndir. Ona görə mən onun bu əlimə atdım və çürüyən hissəsini qoparddım. Amma bunu qopartmadım, çünki bu bərk idi. dedim qoy qalsın. Görüm bu zamanla ərimə gedəcək yoxsa dayanacaq. Mən bunun üzərində həm də təcrübə keçdim ki, sizinlə də paylaşım məlumatlı olaq bir yerdə. Çünkü bu günəcan kök çürümsün yaşamışdım, amma e, günəşdən yaşa xəstəli, yaranan xəstəliyi yaşamamışdım maloydu. Ona görə gördüm ki, bunun qurumağına çox fikir verməyim. Bu zamanla artıq kökü bərpa gördüm ki, kökü deyil, mən də çox sulamalı dayandırdım. Bu zamanla artıq özünü bərpa eləyəcək. İndi mən bunu qopartmaq istəmirəm və görürsüz yayılmadı axıra qədər. Çünki mən onun əriyəni, çürüyəni qopardım. Onu qop çıxartmasaydım, bəli, o onu tam digər yarpaqlarını və gövdəsini və ta ki kökünə qədər hamısını çürüdəcəydi. Ona görə mütləq biz xarab olan hissəni, çürüyən hissəni ondan ayırmalıyıq. Və ondan sonra, yoxsa bu necə möhkəm də, bu hətta qopmur da. Amma bu çıxmalı idi, çünki bu çürüyən hissədir. Mən bunu çıxartmaq istəyirəm, çıxartdım da gövdüyə bitişən hissəsi və bir balaca yumşaqlıq da var, bir balaca nəmlik də var, amma tam nəm deyil. Bu halda mən sulamağa davam etməmişəm deyə. Qoymən sizə belə tam göstərəm. Düzdür, burada bu hissədə qurudu, nəm deyil və çürürs, əlim qurudu. Nəm deyil, çürümə gedib, amma dayanıb. Dayanıb. Əsas odur ki, dayanıb. Hətta biz bunun çürümə olan hissəsinə qədər qoparda bilərik və yaxud da belə saxlaya bilərik. Gördüz ki, sizin də başınıza belə bir şey gəlsə, gördüz ki, çürümə gedir, yayılır. Hə, çürüyən bütün yarpaqları qopardım. Amma kök sağlamdsa mənim bitkimdəki kimi. Kök sağlamdsa, yəni gövdə baxırsınız. Gövdə möhkəm əlinizi belə vurun, görün ki, möhkəmdir və əl vuranda da xəmir kimi deyil, dəbəkdir. Həqiqətən də sərtdir, odun kimidir. Deməli kökü sağlamdır və ən əsası da nədən bildim və nədən bilirik? E, qoxusu yox idi. Kök əriməsi, çürüməsi gedəndə mütləq çox pis, xoşa gəlməz çürünmüş bir qoxu gəlir bitkidən, çiçəkdən. Qoxusu yox idi, i gəlmirdi deyə dedim ki, bunun kök çürüməsi yoxdur. Və təcrübə olsun deyə saxladım yaxşı ki də saxladım və kök çürüməsin olmadığından bir daha necə əmin oldum mən indi onu sizə göstərəcəm baxılıb gördüm ki torpaq artıq burdan qabarır görürsüz yan tərəfdən belə tutdum görürsüz torpaq qabparır və gördüm ki artıq yanından yeni aloe balası çıxıb yəni öz ə, belə deyək də aloeumuz inkişaf edir balalıyor Siz e, məhfolan, çiriyən aloe veranızı belə qurtara bilərsiz. Əgər kök çürüməsi yoxdursa. Kök çürüməsi varsa və tez xəbər tutmursunuzsa, mütləq onu torpaqdan çıxardırsınız, çiriyən hissəni tam kəsirsiz və yenidən torpağa əkirsiniz və sulamamaq şərti ilə tam quruyana qədər. Həftədə indi isti havalarda səsə həftədə 1 dəfə çox az sulayaraq nəmləndirərək və orada köklənir. Əgər kök çürüməsindən tez xəbər tutmusunuzsa, və yaxud məlim kimi başınıza gəlibsə bitkiniz günəşdən belə bir xəstəlik tutubsa, orta hissədən çürüməsi gedirsə, bitkinin kökü sağlamdursa, o çürüməni qopardırsınız, bitkiyə yel vurmursunuz, kökü sağlam qalır və zamanla ə, yanından bala verməyə başlayır çünki kökü sağlamdır, artıq balası müəyyən qədər də böyüyüb. Zamanla biraz belə hündürə qaldırım ki, yaxşı görünsün. Zamanla artıq bu yeni bir aloe vera olacaq. Bunun özü də sağalacaq. Bunun özü də artıq canlanacaq və böyüməyə və ola bilər ki, əslində aloe vera bu hissədən artırda. Yəni burdan yeni körpə yarpaqlar. Baxın belə. Görürsüz bu hissədən baş hissəsindən körpə yarpaqlar verə-verə gedir. İndi görək mən bunu bir də belə bir təcrübə edəcəyəm ki, görüm həqiqətən bu hissədən yarpaq verməyə, böyüməyə davam edəcək yoxsa sadəcə bu yarpaqlarını canlandıracaq. Özü böyüyəcəkmi? Böyməsə belə yanından balalar çıxacaq və siz yenə də aloe verandası qurtarmış olursuz. Mən deyim, o müddətə tərzində mən nə etdim? Sulamanı dayandırdım tam olaraq. Çünki sulama olsaydı çürümək gedir, nəmlik var. Və ə kökünə artıq çürü, su ilə bərabər o su çürüməni, əriməni kökünə doğru aparacaqdır. Sulamanı tam dayandırdım. Bax görürsüz indi torpağım qop qurudu. Yaydır, istidir, suya ehtiyacı var, amma mən bunu bilirsiniz necə suluyorum. 3-4 gündən bir, həftədə bir çox az suluyorum. Və o müddət ərzində mən buna dəmli çay, yəni çay dəmi verdim. O çayın bildiyimiz dəmliyə çayın özünü içdiyimiz çayı amma qara dəmlərini zavka diri də, yəni qara dəmlərinin necə deyim, o qara hissələrini, yəni çay hissələrini tökmədim torpağına ki, böcəkləmən onu torpağa tökməyi sevmirəm ümumiyyətlə. Çayla suladım. Elə bir ki çayı dəmləyin. Yarım stakan çayı süzün stakana ə, çay dənələri düşmədən. Yarım stakan çay çox qapqara olmasın da normal yarım stakan çay süzün stakana. Yəni belə bir dibçəyçə üçün mən nəzərdə tuturam. Daha böyük dibçəyəniz varsa daha çox və yaxud daha balaca dəsə daha az. Qoyun biraz ilıqlansın, soyusun, qaynar-qaynar, isti-isti yox. Soyusun, ilıq, soyuğa yaxın və onunla sulayın. Keç olmasa bir 3 gündən 4 gündən bir, 10-lu 1 dəfə, 2 dəfə, 3 dəfə sulayın. O kökünü bir dəfə su ilə sulayanda bir dəfə də çayla sulayın. Və yaxud da bir damcı əvvəlcə su ilə sulayın, torpağı nəmlənsin və su üzərindən həmən ki çayla sulayın. Bunu mütləq eləyin. Bir nə qədər ki sulayacaqsınız, yay istidəsdəssə, e, torpaq quruyursa, indi sərin fəsillərdə daha gec-gec. Bir 4 gündən 5 gündən bir mütləq çay dəmləni ilə aloyunuzu sulayın ki, o kökündəki xəstəlik də sağaldacaq və canlandıracaq və bərpa edəcək. Artıq kökünün sağaldığından, kökünün ərimədiyindən əmin olandan sonra normal sulamaya keçə bilərsiniz. Hətta mən oldu ki, bunu həftəylə sulamadım. Yəni 1 həftə tam olaraq da sulamadım ki, o tam qopquruqurusun. Görüm ərimə gedəcəyim yoxsa dayanacaq? Mən sulasaydım yenə deyirəm, ərimə mütləq gedib kökünə çatacaqdı çaynı suladım. Bir dəfə də yüngülvari çay sodu verdim. Bildiyimiz çay sodası, yəni karbonat. Çay qaşığının ucunda yenə bir yarım stakan, bir stakan ilıq suya qarışdırıb çox nəmli torpağa, məni quru torpağa heç olmaz. Qətiyyən əvvəlcə bir yarım saat əvvəlcədən torpağınızı nəmləndirin və ondan sonra onunla sulayın. O da nəyə görə onu elədim? O da göbələk xəstəliyinə və mikroblara qarşı çox effektiv olduğuna görə onunla da suladım. Bir dəfədə Çox az eyni ilə limon duzu ilə və yaxud limon duzunuz yoxdusa limon suyu ilə yenə yəni də bir stakana çay qaşığının ucunda ilıq su ilə və yaxud da bir e, çay qaşığı limon suyu qarışdırıb çünki o da e, göbələk xəstəliyinə və digər xəstəliklərə qarşı qoruyucudur. Bir dəfə də onunla elədim ki, yəni kökündə xəstəliyi varsa, kökünə getməsin xəstəlik və artıq bitkimin kökü sağlamdır, görürsüz. Yanında balası da var. Artıq balalamağa başlayıb. O deməkdir ki, kök sağlamdır və bu bitki çox artacaq və gözəl bir aloe çiçəyi olacaq. Və burdan yarpaq verəcəyimi onu mən də bilmirəm. Onu da gələcək videolarda əgər versə, sizinlə mütləq paylaşacağam. Hələlik bu qədər. Sizdə məhfulan, çürüyən, xəstəliyə tapan, xəstəlik olan aloe veranızdı. Aloe aloe çiçəyinizdən ümidinizi üzməyin düzgün qulluq eləsaz və ümidlə, sevgi ilə onun canlanmasını gözləsəz, mütləq canlanacaq inşallah Allahın köməyi ilə. Hələlik bu qədər məni izlədiyiniz üçün təşəkkür edirəm və məni izləməyə davam edin. Sağ olun.